dünya birliği Azərbaycan hakimiyyətindən həqiqətən də bu iki məsələdə məhz gözləntisi var idi. COP29-a qədər Ermənistanla sülh sazişinin imzalanması gözlənilirdi və bu belə deyək, açıq çağırışlar edilirdi bu sazişin imzalanması üçün və siyasi məhbusların azad edilməsi. Düzdür, hələ xeyli vaxt var. Deməli, COP29-un başlanmasına, belə deyək, hər günün hökmü var və indi 3 həftəyə qədər vaxt var COP29-un başlanmasına. İndidən dəqiq hökm vermək lazım deyil ki, Azərbaycan hakimiyyəti bu addımları atmadı. Yəni, məsələn, xüsusən siyasi məhbusların azad edilməsi bir gündə baş verə biləcək məsələdir. COP-un keçirilməsinə 2 gün qalmış da belə bir fərman verilə bilər. Nəzəri cəhətdən. Amma işlərin gedişatı göstərir ki, siz haqlısınız. Azərbaycan hakimiyyəti nə sülh sazişini COP29-a qədər imzalamağa hazır deyil, nə də siyasi məhbusları COP29-a qədər azad etməyə hazır deyil. Daha çox ehtimal olunan bu variantdır. Səbəb nədir? Bu qədər beynəlxalq aləmlə də, xalqla da qarşı durmaya gedib israr eləmək nəyə görə lazımdır? Mənə elə gəlir ki, burada bir mənalı səbəb. İstənilən halda səbəb Azərbaycana demokratikləşmə prosesini buraxmamaqdır. Baxın, deməli, bax, dünən altılıq formatı adı altında, hərçənd ki, Gürcüstan iştirak etmədiyinə görə artıq buna altılıq deyilə bilməz. Azərbaycan, Ermənistan, Türkiyə, İran və Rusiya Xarici İşlər Nazirlərinin toplantısı keçirilirdi Türkiyədə və Lavrov orada çıxış edir. Həmin günü Zaxarovada, Moskvada çıxış edib eyni şey deyirdi. Cənubi Qafqaza təhlükə regiondan kənar güclərdən gəlir. Hansı təhlükə gəlir? Nə deyirlər? Kimi silahlandırıb deyirlər ki, get dava ilə. Hamısı deyir ki, ərazi bütövlüyü prinsipi ilə gəlin sülhə, tutarsın bu sülh prosesi. Amma kim buna mani olur? Həmin Rusiya, həmin Lavrov və onun hökuməti mani olur. Yeri gəlmişkən, baxın, Azərbaycanın deməli, Azərbaycanın və Ermənistanın ərazi bütövlüyü prinsipi ilə sülh sazişi imzalanmasını müdafiə eləyən və onlara o təzyiqi ancaq sülh sazişi tez olsun mövqeyindən eləyən Avropa Birliyindən və ABŞ-dan fərqli olaraq Zaxarovanın axırıncı açıqlamasında ermənilərin Qarabağa qayıtmasını biz müzakirə edirik deyirlər. İndi bunu məsələn ABŞ-ın dövlət katibi desəydi, burada indi qırğın idi. Niyə Zaxarovaya heç kim cavab vermədi? Xankəndində niyə görə Rusiya konsulluq açmaq istəyir? Niyə ona heç kim cavab vermir? Aydın məsələdir ki, məhz Rusiya tərəfindən bu prosesi pozmağa çalışırlar. Azərbaycan tərəfindən isə bu prosesdə yanaşma, əlbəttə ki, seçim etməmək yanaşmasıdır. Bilirsiniz, niyə görə ləngidirlər? İlham Əliyev şəxsən başa düşür ki, sülhdən sonra da demokratikləşmə tələbi gələcək, siyasi məhbusların azad edilməsindən sonra da digər azadlıqların təmin edilməsi gələcək. Yəni, o dünyada gedən o prosesləri təbii ki, görür. Öz hakimiyyəti ilə bağlı olan məsələləri o diqqətindən qaçırmır. O görür ki, avtoritar rejimlərin hamısı dünyada təqribən mühasirə vəziyyətindədirlər. Hamısı sıxışdırılıblar. Belarus orada sıxışdırılıb, demək, Venezuela başqa yerdə sıxışdırılıb, Suriya başqa bir yerdə sıxışdırılıb, Rusiyanın gününü görür, Şimali Koreyanın gününü görür. Bunların hamısını görür o. O başa düşür ki, regiona sülh gələndən sonra və xüsusən də siyasi məhbuslar da azad ediləndən sonra azad seçki söhbəti gələcək, azad media söhbəti gələcək, sərbəst toplaşma azadlığı söhbəti gələcək. Onların gündəmə gəlməməsi üçün burada dayanır. Baxın, bu qədər tənqidləri qəbullanır, bu qədər prestij, nüfuz itkisini qəbul edir, ancaq qeyri-müəyyənliyi saxlayır. Niyə qeyri-müəyyənliyi deyirəm? Məsələn, sizin sualınızda qarşı durma var. Amma mən qeyri-müəyyənlik deyirəm. Çünki mən yenə də inanıram ki, Azərbaycan hakimiyyəti sona qədər körpüləri yandırmayacaq. Baxın, günü bu gündə, bax, bu qədər sərt ritorika ilə Qərblə Azərbaycanın arasında polemika gedir. Çox sərt ritorikadır. Azərbaycan hakimiyyətinə heç zaman deyilməyən ağır ifadələr deyilir. Amma günü bu gündə Azərbaycan rəsmləri, AŞPA rəsmləri ilə Avropa Şurası Parlament Assambleyasına qayıtmağı müzakirə edirlər. Bu qədər sərt polemika gedir, amma yenə də Vaşinqton prosesi davam edir. Yenə də Azərbaycanın və Ermənistanın xarici işlər nazirləri məhz daha çox Blinkenin vasitəçiliyi ilə bu sülh danışıqlarını aparırlar. Ona görə də Avropa Birliyindən də, ABŞ-dan da, Böyük Britaniyadan da Azərbaycan hakimiyyətinin axıra dək qopmaq lüksü yoxdur.
Mən təsəvvür eləmirəm ki, Azərbaycan hakimiyyəti o beynəlxalq sanksiyaları, o offshore-lardakı olan milyardları itirməyi gözə alsın və özünün əsas himayədarı olan beynəlxalq güclərdən tamamilə qopsun. Belaruslaşmanı tam axıra çatdırsın və demək olar ki, o beynəlxalq sanksiyaların önünü açmış olsun. Sadəcə mən hesab edirəm ki, Azərbaycan hakimiyyətində belə bir gözlənti var ki, Qərbin, Qərb quruluşlarının səbri daha böyükdür. Onlarda bəlkə də kəşfiyyat məlumatı var, bilmirəm, bəlkə diplomatik mənbələrdən məlumat var ki, Azərbaycan hakimiyyəti inanır ki, hələ də Qərb birlikləri Azərbaycan hakimiyyətinə qarşı ciddi sanksiyalar qərarı verməyəcəklər. Ona görə belə ərköyünmüş edirlər, ona görə geri çəkilmirlər. Amma görürsünüz, prosesi qırmırlar da. Məsələn, Sahibə Qafarova spikerlərin görüşündən imtina elədi. Ermənistanın spikeri ilə görüşdən imtina elədi və məsuliyyət qaldı bizim boynumuza. Bizim imicimiz biraz pis oldu ki, bilirsiniz, Ermənistan bu saat hal-hazırda nə işlə məşğuldur? Ermənistan açıq-aşkar anti-Azərbaycan kampaniya aparır, hökumət. Lobby aparır, diaspora aparır, amma Paşinyan hökuməti anti-Azərbaycan kampaniya aparır. O bizi nə ilə vurur? O bütün dünyaya göstərir ki, mən sülh üçün hazıram, Azərbaycan hazır deyil. Deməli, onun bu saatki təbliğatı belə bir təbliğatdır. Yəni, bizi Azərbaycan hakimiyyətini negatif fonda bu cür təqdim edir. Hər fürsətdə bütün tribunalardan çıxır, deyir ki, mən sülhə hazıram. Azərbaycan hakimiyyəti nə edir? Bir gün Qafarova Ermənistanlı spikerinə görüşdən imtina edir. Başqa bir gün BMT tribunasından İlham Əliyev imtina edir, Paşinyan orada tək qalır. Özünün dediklərini dünyaya diktə eləmiş olur. Yəni, biz dünyanın gözündə artıq qəbul edilir ki, həqiqətən də bu sülh danışıqlarının ləngidən tərəf Azərbaycan tərəfidir. Yəni, Ermənistan ən azı buna nail olur. Bu şəkildə Azərbaycanı çətin vəziyyətə salır. Azərbaycan isə götürüb neynədir? Məsələn, Türkiyədəki həmin o altılıq formatından Xarici İşlər Nazirlərinin görüşünün sonunda hər halda Ceyhun Bayramov Ararat Mirzayanla Ermənistanın Xarici İşlər Naziri ilə bizim Xarici İşlər Naziri görüşdü. Yəni, qırılmırlar. O, nə sülh danışıqlarını axıra qədər qırmırlar. Nə də insan haqları ilə bağlı diyaloq qırılmır. Baxın, Blinkin də Azərbaycan hökumətini çağırır beynəlxalq öhdəliklərini yerinə yetirməyə və ona artıq sərt cavab verilmir. Bir dəfə olmuşdu bu. Julian Assange'ın söhbətini qaldırmışdı İlham Əliyev və mətbuata Azərtaj vasitəsilə məlumat vermişdilər ki, Blinkin Azərbaycandakı siyasi məhbuslardan danışanda İlham Əliyev də Julian Assange'ın söz azadlığına görə həbsdə olmağından danışır. Bəlkə də indi Julian Assange azad olduğuna görə argumenti qalmayıb. Bir ara Köçəryanın siyasi məhbus olmağından danışırdı. Sonra Assange'dan danışdı. İndi onların da ikisi də azad olub. Prinsip etibarilə görünür artıq qərbə qarşı bir argument də yoxdur. Hər hansı bir səbəbdənsə artıq nə Blinkindən gələn o siyasi məhbusları azad eləyin çağırışlarına sərt reaksiya yoxdur. Heç məsələn iqlim məsələləri üzrə ABŞ prezidentinin müşavirinin o siz beynəlxalq öhdəliklərinizi yerinə yetirib siyasi məhbusları azad etməlisiniz açıqlamasına da sərt reaksiya yoxdur. Qapılar tam çırpılmır. Bunu vurğulayıram. İlham Əliyev qeyri-müəyyənliyin davam etməsini seçib. Həmin bax o ona o balanslı deyir. Biz ona şpaqat siyasəti də deyə bilərik. Həmin o siyasəti davam elətdirməyə çalışır. Amma ağırlıq mərkəzini daha çox Rusiyaya salmaq şərti ilə. Bəli, son aylarda xüsusilə Rusiya ilə Azərbaycan çox yaxınlaşıb. Çox yaxınlaşıb, qərbdən də çox aralanıb. Deməli, heç zaman qərblə Azərbaycan hakimiyyətinin münasibəti indiki qədər soyuq olmamışdı. Heç zaman qərb mediyası indiki qədər sərt şəkildə tənqid eləməmişdi İlham Əliyevi şəxsən özünü, ailə hakimiyyətini, onun seçki və digər pozuntularını. Həm də indiki qədər heç zaman Azərbaycan bir mənalı şəkildə Rusiyaya yaxın olmamışdı. İndi daha Zaxarova da bizə təlimat verir. Bortnikov da bizə təlimat verir. Narışkin də bizə təlimat verir. Az qalıblar ki, bütün məsələlərdə biz nəyi necə etməliyik, bunların hamısını artıq Rusiya siyasətçiləri bizə diktə eləmək istəyirlər. Bir tərəfdən Türkiyə ilə münasibətlər səngiyir. Qarabağda Türk şirkətlərinin işləri hamısı dondurulub. Çoxsu tərk edib çıxıb gedir. Amma sevinə-sevinə məlumat verirlər ki, Rusiyanın 56 şirkəti gələcək Azərbaycanda kənd təsərrüfatı istehsalı ilə məşğul olacaq. Yaxşı, bu Azərbaycanlıların elə bacardığı min illərdir kənd təsərrüfatıdır da. Hələ Sovet İttifaqının vaxtında Rusiyanı, Moskvanı yedizdirən kənd təsərrüfatı məhsulları ilə Azərbaycan deyildir. İndi Azərbaycan kənd təsərrüfatını da artıq Rusiyaya verir.
Görün Azərbaycanlı kəndçini, fermeri ne kadar zəlil günə qoyublar ki? Deməli, özlərinin agroholdingləri bir tərəfdən əl qoyub, torpağa, suya, hər şeyə. Yerdə qalanda 56 şirkət də Rusiyadan gələcək. Bəs bu kəndçi nə edəcək? Bu fermer nə edəcək? Onu düşünən yoxdur. Nəyi vurğulamaq istəyirəm? Heç zaman olmadığı qədər Azərbaycan Rusiyanın yedəyində gedir. Heç zaman olmadığı qədər qərblə münasibətləri gərgindir, pikində yaşayırıq biz. Amma hələ də körpülər tam yandırılmayıb. Və mən hələ də ümid edirəm ki, Azərbaycan hakimiyyəti anlamalıdır. Özünə də, Azərbaycana da olan təhlükələri və hansısa könülsüzcə olsa addımlar atmağa başlamalıdır. Nə olmalıdır bu addımlar? Siyasi məhbusların azad edilməsi olmalıdır. Digər demokratik prosedurlar olmalıdır. Məsələn, Avropa Şurasının əsas tələblərindən biri nədir? İşgəncələr əleyhinə komitə ilə Azərbaycan hökuməti dialoqu bərpa eləməlidir. Biraz da başqa cür ifadə edək bunu. Yəni, Avropa İşgəncələr əleyhinə komitəsi gəlib-gedib Azərbaycanda monitoring eləyə bilməlidir. Həbsxanaları, cəza çəkmə müəssisələrini, polis idarələrini. Azərbaycanda işgəncəyə son qoyulmalıdır. Görürsünüz nə qədər mütərəqqi tələbdir. Avropa Şurasının Azərbaycan qarşısında qoyduğu ən mühüm tələblərdən biri budur. Nə deyir? İşgəncəyə son qoyacaqsan. Kimə qarşı işgəncə? Avropalılara verilir bu işgəncələr. Ermənilərə verilir? Yox. Bu işgəncələr ancaq azərbaycanlılara verilir. Və Avropa Şurası sizə qarşı, sizin nəzərinizdə belə hər cür negativ epitetlə təqdim elədikləri o avropalılar məhz biz azərbaycanlılara bu rejim işgəncə verməsin deyə Əliyev hakimiyyətinə təzyiq edir. Tələblərin biri bundan ibarətdir. İndi həmin bax bu tələbləri heç olmasa o ən mübahisəsiz tələbləri dərhal qəbul eləmək, həyata keçirmək lazımdır. Siyasi məhbuslar azad edilməlidir. İşgəncələr durdurulmalıdır. Media azadlığı təmin olunmalıdır. Sərbəst toplaşma azadlığına keçid başlanmalıdır. Nəhayət 5 il tamam olur. Baxın, 5 il bundan qabaq biz deməli 19 oktyabrda o məşhur razılaşdırılmamış Bakı şəhərində mitingimizi elədik. 650 nəfər bir mitingdə adam həbs olundu. 5 il keçir. 19 yanvarda keçirdiyimiz sonuncu razılaşdırılmış aksiyadan isə 6 il az qalır tamam olmağa. Deməli, bu qədər müddətdə ölkədə sərbəst toplaşma azadlığı yoxdur. Bunu açacaqsınız. Onsuz da işlər ona doğru gelir. Bütün dünyanın qarşısında bu qədər tənbihə, bu qədər qınağa daha nə qədər dözəcəksiniz? Bəlkə daha bir an öncə bu işləri görəsiniz. Bu sifarişli məhkəmələr dayanmalıdır. Və o cümlədən Ermənistanla sülh sazişi ilə bağlı. Demir onlar ki, əksər məsələlər öz həllini tapıb. Bizim orada itirəcəyimiz heç nə yoxdur. Biz bizə məxsus olan hər şeyi əldə eləmişik. Bundan artığını biz əldə eləyə bilmərik. Bu günlərdə Paşinyan onu da elan elədi ki, biz öz ərazimizdən keçid eləməyi təmin eləyəcəyik. Naxçıvanla Azərbaycanın digər əraziləri arasında o keçidi də təmin eləməyi biz hazırıq. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyətinin bu şpagat siyasəti səhvdi, qeyri-müəyyənliyi saxlamaq siyasəti səhvdi. Düzdür, güya öz maraqları var ki, bu yolla demokratikləşməni bölgəyə buraxmırlar. Amma anlamalıdırlar ki, bu siyasəti davam elətdirdikcə, bütün dünyanı Azərbaycan hakimiyyəti özünə qarşı birləşdirir. Yəni, əvvəllər yalnız müəyyən az sayda idealist siyasətçilər Azərbaycandakı rejimin özbaşınalıqlarından, siyasi həbslərdən, işgəncələrdən, seçki saxtakarlığından danışa bilirdisə, indi artıq bütün nüfuzlu qurumlar bu barədə həm də xorla danışırlar. Ona görə də qeyri-müəyyənliyin davam etməsi əslində Azərbaycanı tam olaraq o belaruslaşmaya doğru aparır. O da nəinki Azərbaycan xalqına, Azərbaycan dövlətinə, heç hakimiyyətdəki qruplaşmaya da xeyir verməsin.